vaxtın xeyir olsun. Özünüzü təqdim edin, xahiş edirəm. Musayev Kənan. Kənan qardaş, bu günlər bilirsiniz ki, qarşıdan parlament seçkiləri gəlir. Müştü rayonundan da bir çox yəni deputatlığa namizədlər verilibdir. Siz kim dəstəkləyirsiniz? Siz kimi görmək istəyirsiniz? Biz deputatlarımızdan əvvəlki yəni şeyə görə, yəni söhbətə görə İltisam Əkbərlini dəstəkləyirik. Ona görə dəstəkləməyimizin səbəbi budur ki, yəni ən aşağısından cəmiyyətdədir, əlimi çatandır. Ona görə də yəni İltisam Əkbərli ən aşağısından tapırıq, gedib deyirik. Yəni öz rayonumuzdur, elimiz, obamızdır. Deməli mən 28 yaşım var. Yəni mən bunu deməkdə odur ki, yəni mən dədələrimiz, babalarımız ancaq elələrin görüb. Çünki mənim yaşım çatmaz o imişdi üçün eləyib. Amma faktı görürəm ki, çox şeylər eləyib. Çünki o biz dədələrimiz, babalarımız deyir elə şeyləri. Yəni dəstəyimiz odur. Allah hamısının işin avan deləsin. Dəstəkləyirəm, hamısını dəstəkləyirəm bir rayonda olan kimi, amma öz qəlbimdə İltisam Əkbərlidir. Sağ ol. Sağ ol. Çox sağ ol.